Hörmətli valideynlər, Zirvə Liseyi təhsildə zirvə şüarı ilə 10 ildir ki, xidmətinizdədir. Zirvə Liseyi bu 10 illik təhsil həyatında uğurlu nəticələr əldə etmiş və dünyanın reytingli universitetlərinə tələbələrini yola salmışdır. Amma liseyi həyatında tez-tez rastlaşdığımız suallardan biri də budur ki, Zirvə Liseyində təqaüdlü, endirimli təhsil varmı? Bəli, Zirvə Liseyi digər liseylərdən fərqli olaraq 4 meyar üzrə akademik endirimlər və güzəştlər verir. Bunun birincisi şagirdin akademik göstəriciləridir, yəni dərsə hazırlıqları, imtihan nəticələri, ikinci yerdə şagirdin liseyə davamiyyəti, üçüncü yerdə disiplin, nizam, intizam balı, dördüncü yerdə isə şagirdin həm Respublika Fən Olimpiadalarında, həm Beynəlxalq Fən Olimpiadalarında qazandığı nailiyyətlərdir. Siz də endirimli, güzəştli təhsil almaq istəyirsinizsə buyurun, Zirvə Liseyin qapıları üzünüzə açıq.